Bu tip xəbərləri qaçırmamaq üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. 16 may 2026-cı il üçün hava proqnozu. Salam hörmətli izləyicilər. Kanalımıza xoş gəlmisiniz. Bu videoda sizlərə sabah 16 may 2026-cı il tarixi üçün Azərbaycan üzrə gözlənilən hava proqnozu haqqında ətraflı məlumat təqdim edəcəyik. Paytaxt Bakıdan başlayaraq bölgələrdə gözlənilən hava şəraiti, temperatur dəyişiklikləri, küləyin istiqaməti və digər vacib məlumatlar haqqında danışacağıq. Əgər gündəlik hava proqnozlarını izləməyi sevirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək sabah üçün gözlənilən hava vəziyyətinə. Sabah ölkə ərazisinin əksər bölgələrində hava əsasən sabit və mülayim keçəcək. Gün ərzində bəzi rayonlarda qısa müddətli buludlanma müşahidə olunsa da ciddi hava dəyişiklikləri gözlənilmir. Paytaxt və Abşeron yarımadasında səhər saatlarında havanın nisbətən sərin, günorta saatlarına doğru isə mülayim isti olacağı ehtimal edilir. Axşam saatlarında isə temperaturun bir qədər aşağı düşəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq. Gün ərzində günəşli hava üstünlük təşkil etsə də, bəzi ərazilərdə zəif külək hiss edilə bilər. Xəzər dənizi sahilində küləyin arabir güclənməsi ehtimal olunur. Səhər saatlarında paytaxtda yüngül sərinlik hiss ediləcək. Günorta isə havanın daha rahat və mülayim olacağı gözlənilir. Sumqayıt şəhərində də hava əsasən sabit keçəcək. Günəşli hava şəraiti üstünlük təşkil edəcək və yağıntı ehtimalı aşağı qiymətləndirilir. Gün ərzində açıq havada vaxt keçirmək üçün əlverişli şərait yaranacaq. Gəncə və ətraf bölgələrdə hava əsasən mülayim olacaq. Səhər saatlarında buludlu hava müşahidə oluna bilər, lakin günün ikinci yarısında havanın açılacağı ehtimal edilir. Küləyin zəif və mülayim olması gözlənilir. Qarabağ və Şərqi Zəngəzur bölgələrində səhər saatlarında dağlıq ərazilərdə duman müşahidə oluna bilər. Gün ərzində isə hava əsasən sabit qalacaq. Bəzi yüksək dağ kəndlərində qısa müddətli yağış ehtimalı olsa da ciddi yağıntı gözlənilmir. Şəki, Zaqatala və Balakən istiqamətində hava dəyişkən olacaq. Gün ərzində bulduluğun artması ehtimal edilir. Axşam saatlarına yaxın bəzi ərazilərdə qısa müddətli yağış keçə bilər. Dağlıq ərazilərdə yaşayan və səfərə çıxan vətəndaşlara diqqətli olmaları tövsiyə edilir. Lənkəran, Astara və Cənub bölgələrində rütubətli hava şəraiti davam edəcək. Səhər saatlarında dumanlı hava müşahidə edilə bilər. Gün ərzində hava əsasən mülayim və sabit olacaq. Bəzi ərazilərdə qısa müddətli çiskin ehtimal olunur. Naxçıvan Muxtar Respublikasında isə hava əsasən açıq və günəşli keçəcək. Gün ərzində temperaturun yüksəlməsi gözlənilir. Axşam saatlarında isə havanın nisbətən sərinləşəcəyi ehtimal edilir. Dağlıq və dağətəyi rayonlarda yaşayan vətəndaşlara səhər saatlarında ehtiyatlı olmaq tövsiyə olunur. Çünki bəzi bölgələrdə duman səbəbindən görünüş məsafəsi azala bilər. Sürücülərə xüsusilə diqqətli olmaları məsləhət görülür. Kənd təsərrüfatı ilə məşğul olan insanlar üçün də hava şəraitinin əsasən əlverişli olacağı gözlənilir. Günəşli və mülayim hava şəraiti əkin sahələri və bağçılıq işləri üçün uyğun hesab olunur. Ümumilikdə isə sabah ölkə üzrə ciddi hava təhlükəsi gözlənilmir. Hava əsasən sabit, mülayim və mövsümə uyğun olacaq. Gün ərzində bəzi bölgələrdə külək və qısa müddətli yağış ehtimalı olsa da ümumi vəziyyət əlverişli qiymətləndirilir. Hörmətli izləyicilər, siz yaşadığınız bölgədə hazırda havanın necə olduğunu şərh bölməsində yaza bilərsiniz. Kanalımızda hər gün yeni hava proqnozları, vacib xəbərlər və maraqlı məlumatlar paylaşılır. Videonu bəyəndinizsə kanalımıza abunə olun və yeni paylaşımlardan xəbərdar olmaq üçün bildiriş düyməsini aktiv edin. İzlədiyiniz üçün təşəkkür edirik. Sağ olun, salamat qalın və növbəti videolarda görüşənədək.